Ağdaş rayon mərkəzləşdirilmiş kitabxana sisteminin 4 saylı Şıxlı kənd kitabxanasının müdürü Məmmədov Səbinə. Əziz oxucular, Şıxlı kənd kitabxanasına yeni kitablar daxil olub. Kitabxanaya daxil olan kitablar kitabxana fondunu zənginləşdirir və eyni zamanda oxucunun kitabxanaya gəlişini artırır. Bu kitabların içərisində bir kitab var ki, xüsusilə onun haqqında danışmaq istəyirəm. Bu, Yaqub Mustafayevanın yazdığı Ən Ali Məqam adlı kitabdır. Bugün Azərbaycan oxucusunun iqtiyarına verilən, 44 günü müharibədə şəhid olan Azərbaycan şəhidlərinə həsr olunan bu kitab, 32 şəhidin ruhuna böyük ehtiramdır. Onun əbədi yaşayacağının sübutu kimi təqdim olunan bir söz, fikir toplusudur. Kitabda adları keçən 32 şəhidin hər biri Yaqub xanımın doğması, əzizi, ürəyinin bir parçası kimi oxucuya təqdim olunur. Eyni zamanda şəhidlik zirvəsinə gedən yolun başlanğıcından sonuna qədər olan məsafəni Yaqub xanımın qələmində oxucuya çatdırılır. Kitabla tanış olan hər kəs şəkillərdən ona baxanın şəhidin özü ilə, ruhu ilə həmsöhbət ola bilir. Azərbaycanın işğaldan azad olunmuş müxtəlif bölgələrində döyüşüb şəhadətə qovuşan Ağdaş igidlərinin qəhrəmanlıq dastanı sayıla biləcək bu kitab böyüməkdə olan nəsilə, Azərbaycan gəncliyinə də bir yaddaş kitabdır. Bu kitabda adları çəkilən qəhrəmanlardan biri də Şıxlı kəndində doğulub boya başa çatmış, şəhidlik zirvəsinə çatmış Osmanov Əyyub Azəroğludur. Əyyub Füzuli, Zəngilan, Qubadlı, Cəbrayıl və Laçının bəzi kəndləri uğrunda gedən döyüşlərdə iştirak etmişdir. Qubadlının Çərəli kəndində şəhadətə yüksəlmişdir. 44 günlük vətən müharibəsi bitəndən 144 gün sonra dekabrın 16-sında cəsədi ermənilərdən alınaraq ailəsinə təhvil verilmişdir. 17 dekabr 2020-ci ildə Şıxlı kənd qəbristanlığında dəfn olunmuşdur. Azərbaycan Respublikası Prezidenti Ali Bəş komandanın sərəncamı ilə Əyyuba ölümündən sonra vətən uğrunda Qubadlının azad olunmasına görə medali ilə təltif olunmuşdur. Yaqub Mustafayevanın yazdığı kitablar kimi neçə-neçə kitablar yazılacaq, filmlər çəkiləcək. Çünki bu onların haqqıdır. Biz də bu haqqın qarşısında ehtiramla baş əyirik. Allah şəhidlərinizə rəhmət etsin, ruhları şad olsun.